Oh. Wow. Ermənistanın Azərbaycanan qarşı oyunları davam edir. Az əvvəl Müdafiə Nazirliyindən aldığımız məlumatı Real TV-nin efirində son dəqiqədə dinlədiniz. Xatırladım ki, iyunun 8-də Ermənistan Azərbaycan dövlət sərhəddinin Laçın rayonu sahəsində əlverişsiz hava şəraitindən istifadə edən Ermənistan silahlı qüvələrinin kəşfiyyat, diversiya qrupu ərazimizə daxil olub. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələrin sayılığı nəticəsində qrupun bir üzvü hərbi qulluqçu Artur Kartanyan saxlandı olub. Qrupun digər üzvləri geri çəkilərək ərazini tərk edib. Araşdırmalara görə düşmənin kəşfiyyat-diversiya qrupunun tapşırığı ərazilərimizin min alma məsələsi olub. Elə bu mövzuda real intervyuda qonağım Beynəxalq münasibətlərin araşdırılması mərkəzinin rəhbəri Rusif Qonağovdur. Hoş gəlmisiniz. Hoş gördüyünüz gəl Arxan. Rus məm, elə qeyd etmək istəyirəm ki, bu gün Yasamal rayon məhkəməsində də Azərbaycana qarşı terrorçuluqda təqsirləndirilən Livan vətəndaşının məhkəməsi keçirilib. Prokuror Qarabağda döyüşən livanlı muzlu terrorçu Abrahama qarşı 20 il cəza istəyib və məhkəmə iyun ayının 11-inə davam edəcək. Yəni 11-inə keçirilib. İsterdim ki, bu barədə fikirlərinizi bildirəsiniz. Təşəkkür edirəm. Çox vacib və aktual bir məsələyə biz bu gün to toxundunuz və çox vacibdir ki, biz bu gün bu məsələləri olduğu kimi səsləndirək. Belə ki, çox əsaslar olsun ki, beynəlxalq ictimaiyyət, beynəlxalq qurumlar təşkilatlar Ermənistanı hələ də öz adı ilə çağırmır. Yəni işğalçını, işğalçı adı ilə, terrorçu adı ilə çağırmadığca düşmən daha da azğınlaşır və biz elə bu gün Müdafiə Nazirliyinin açıqlamasında bir daha şahidi olduq ki, baxmayaraq ki, biz ə, Azərbaycan ə, deməli 44 günlük müharibədə düşməni darmadağın etmişik və onlar kapitulyasiya imza atıblar və demək olar ki, Ermənistan ordusu darma-dağın bir vəziyyətdədir. Ermənistanın çərəsində xaosdur. Heç bir orda artıq idarəçilikdən söhbət getmir və belə bir vəziyyətdə də başıpozuq həmin o sahibsiz, başsız qalmış ordu bu gün də öz diversiya qruplarını ə ölkəmizin sərhədlərinə ə, yaxınlaşdırır və yaxud da hər hansı bir təxribatlar törətməyə çalışır və elə bugünkü faktın özü də bir daha həm məhkəmə prosesi dediyiniz məhkəmə prosesi və eyni zamanda Laçın rayonu istiqamətində düşmənin diversiya qrupunun növbəti təxribatçı hərəkəti və bizim ərazimizə soxulması, eyni zamanda orada bir nəfərin zabitin həbs edilməsi bir daha onu göstərir ki, Ermənistanın mahiyyəti bu gün işğalçılıq, terrorçuluq və təcavüzkarlıqdır. Bu ölkənin mahiyyəti dəyişmədikcə, beynəlxalq təşkilatlar qarşısında bu ölkə cəzasız qaldıqca, məs bu ölkədən ölkə olmayacaq. Yəni necə ki bu ölkə həmişə ə vassal ölkə olub, həmişə ümumiyyətlə xaricdən idarə olunan, öz başıpozuq diasporosu vasitəsilə bu ölkənin ideologiyası olmayıb. Ümumiyyətlə bunların yalnız və yalnız elə məqsədləri həmişə gözləri qah Türkiyə ərazisində, qah Azərbaycan ərazisində olub. Onların vəziyyəti də bax bu bu vəziyyətdən fərqlənməyəcək və bu vəziyyətdən çıxa bilməyəcəklər. Ona görə də əlbəttə ki, burada çox təəssüfləndirici bir haldır ki, biz artıq bunu dəfələrlə beynəlxalq qurumlara, beynəlxalq təşkilatlara Həli. bildirdik. Elə bir neçə gün öncə ə, terror növbəti iki jurnalistimizin ə, və Həli, yaxud da eyni zamanda bir icra nümayəndəmizin ə, demək həlak olduğu terror nəticəsində hadisə baş verdi Kəlbəcərdə və 17 maşın ə, Ermənistanın zabiti qeyd eləyir ki, 17 maşın Laçın və Kəlbəcər ərazisinə onlar mina səfərliyiblər. Bundan artıq onlar nəyə etiraf etmərdilər ki, beynəlxalq təşkilatlar onları cəzalandırsın, onların terrorçu mahiyyətini beynəlxalq sənədlərdə göstərsin və ya xuddakı işğalçını öz adı ilə çağırsın. Bunlar əlbəttə ki, bir daha onu nümayiş etdirir ki, Ermənistan hardasa yenə də bir onda arxayancılıq var ki, deməli onların bu hərəkətlərinə göz yumulacaq və Azərbaycan dözəcək buna. Azərbaycan artıq buna dözə bilməz. Çünki cənab prezident İlham Əliyev də qeyd edib ki, dəmir yumruq yerindədir və hər zaman biz antiterror əməliyyatı keçirtdərək istənilən təxribatın qarşısını alacağıq və bu kimi hallar bu günlərdə görülür ki, dərhal yerində ordumuz tərəfindən, komandanlıq tərəfindən qarşısı alınır. Ona görə də mən düşünürəm ki, növbəti dəfədə bu gün Laçın rayonuna onların bu diversiya qrupunun göndərilməsi növbəti bir təxribat idi və öz təxribatlarını da çox təəssüflər olsun ki, digər tərəfin üzərinə hər dəfə ə atmağa çalışırlar. Necə ki 44 günlük müharibədə onlar yanlış məlumat verdilər, öz iqtisaimayətlərinə, öz xalqlarına yalan məlumat verdilər və axırda nəticə nə oldu? Nəticə o oldu ki, xalq gec-tez öz məğlubiyyətini gördü, darmadağın olduğunu gördü və acı et, bəli, istifalar davam etdi. Tamamilə edir. etiraf etməli oldular və bu günlərdə onlar ona görə bax bu mən deyərdim ki, seçki ərəfəsində iyun ayının 20-sində ki, Ermənistanda seçki var. İndi çalışırlar ki, hansısa ictimai rəyi xüsusilə də paşinyan Əlbəttə e, siz bilirsiniz ki, müvəqqəti olaraq orada baş nazir səlahiyyətlərini icra edir və mən düşünürəm ki, orada növbəti seçkilərdə qarşıdurma yaranacaq və hər hansı bir siyasi qüvvənin birmənalı dəstək alması mümkün deyil bütövlükdə. Çünki Ermənistanın 70-80% bu gün əhalisi elə bir vəziyyətdədir ki, seçkini boykot eləyir. Ümumiyyətlə seçki haqqında düşünmür, hər hansı bir siyasi qüvvəni dəstəkləmir. Yalnız orada 20-30% var ki, indiki siyasi qüvvələri bu və ya digər şəkildə dəstəkləyəcək bildirir. Və onun da e, çox az bir hissəsini Paşinyan və Kaçaryan öz tərəfinə çəkə bilib və e, bunun nəticəsində bax bu təxribatların da məqsədi seçki öncəsi e, ictimai rəydə hansısa xalq qazanmaqdır. A yeri gəlmişkən onu da qeyd etdim ki, əslində bizim 44 günlük zəfərimizdən sonra Ə, yəni maraqlar, belə deyək də, diqqət daha çox bizim üzərimizdədir. Əsasız iddialar, bizi günahlandırmalar, Azərbaycanı, yəni günahlandırmalar. Ə, halbuki bizim apardığımız, yəni müharibə göz önündə idi, şəffaf. Cənab prezident özü də xarici kanallara, yəni bu haqqda məlumatlar Dəli. verirdi. Hətta xarici jurnalistlər müharibə dövründə bura gəlib rahat intervyular apara bilərdilər. Daha sonra bloqerlər cəlb olunubdu, bilirsiniz indi azad olunmuş ərazilərimizə. Yəni məqsəd nədir Azərbaycan onu günahlandırmaqda. Yəni Ermənistan daha bundan artıq nə etməlidi ki? Ə, əslində ə, Azərbaycanı günahlandırmaqda məqsəd odur ki, Azərbaycanın bu gün Cənubi Qafqazda lider ölkəyə çevrilməsi, Azərbaycanın güclənməsi Azərbaycan prezidentinin milli maraqlara söykənən həm xarici, həm daxili siyasət yuritməsi, Türkiyənin ə, ümumiyyətlə dünyada nüfuzunun artması və Azərbaycan-Türkiyə münasibətləri, Təbii. əlaqələri müəyyən ölkələrdə qısqancılıq yaradıb və bu onu göstərdi ki, biz 30 ilə qədər bir müddətdə torpaqlarımızın işğalda az, işğalda qalmasına baxmayaraq, Azərbaycan bir qarışda olsun torpağını güzəştə getmək istəmədi və ali başkomandan olaraq cənab İlham Əliyev düçə rəhbəri kimi bildirirdi ki, bütün beynəlxalq tədbirlərdə, beynəlxalq konfranslarda və görüşlərdə ki, Ermənistan qarşısı alınsın və ATƏT-in minsqrupuna biz ümidlər bəslədik 30 ilə qədər bir müddət ərzində nəticəsiz qaldı bütün bunlar və nəticədə BMT-nin 4 qətnaməsi kağız üzərində qaldı illərdir və Azərbaycanın hüququ var idi ki, öz ərazi bütövlüyünü özü təmin etmək məcburiyyətindədir və ona görə də bu hüquqdan istifadə edərək beynəlxalq hüquqdan istifadə edərək Azərbaycan 44 gün ərzində 30 ilə qədər müddətdə işğalda qalan ərazilərimizi azad etdi. Biz elə nəzərə alsaq ki, müharibədə müəyyən bir fasilələr də yaranırdı bir neçə gün. Yəni bu müddət e, çox qısa bir müddətdir və e, bu müddət ərzində Ermənistan kapitulyasiyə imza atmağa məcbur oldu. Və e, özü də hansı bir vəziyyətdə məcbur oldu? Biz yadınızdadırsa 2016-cı ilin aprel döyüşləri və hansı ki, Hı. indi həmin Sarkisyan deyir ki, e, ə, ə, əgər o ali başqomandan olsaydı, başına güllə vurardı. Əslində elə başına güllə vurmalı idi, ona görə ki, 2016-cı ilin 4 günlük aprel göşləri bir daha onu göstərdi ki, elə onda Sarkisyan idi ali başqavandan Ermənistan da. Niyə ondan vurmadı? Çünki 4 gün ərzində Azərbaycan dörtdə 1 qədər ərazimizi işğaldan azad etdil. Lələtəpə demək yüksəkliklə də daxil olmaqla böyük bir ərazini 4000 hektar ərazi işğaldan azad olundu. Və belə bir vəziyyətdə artıq o vaxtı Sarkisyan gördü ki və ondan sonra o xuntə rejimi Ermənistanda laxladı və nəticədə Paşinyan hakimiyyətə gəldi. Siz yəqin bu prosesləri görmüsünüz. İndi Bəli. Və ondan sonra Tovuz hadisələri və həmin o diversiya qruplarının ölkəmizə təxribatçı hərəkətləri, lap müharibənin bizə əllərinə də gedib nəzər salsaq görərdik ki, Laçın istiqamətində, Kəlbəcər istiqamətində e, baxmayaraq ki, orada işğal e, deməli ki, Kəlbəcərdə yəni savaş da getmədi. Bəli, getmədi. Biz yadidim. deməli 1 ay ərzində onlar vaxtı aldılar ki, oradan köçsünlər və həmin ərazilərdə e, minaladılar və yaxud da ki, e, Azərbaycan e, istənilən beynəlxalq konvensiyalara, beynəlxalq hüquqa, beynəlxalq istiqamətli atılan addımlara, sənədlərə həmişə e, normal yanaşıb və buna əməl edib. Amma Ermənistan isə ümumiyyətlə onun biz qeyd etdiyimiz kimi mahiyyəti terrorçu olduğuna görə, işğalçı olduğuna Əm. görə bu ölkənin ideologiyası dəyişməyənə qədər, bu ölkənin o zəhərlənmiş beyinləri dəyişməyənə qədər bu gün siz baxırsınızsa Ermənistanın ilkin prezidenti Levon Terpetranyan müsahibə verir və müsahibəsində deyir ki, nə qədər ki Deməli, bu Ermənistan bu məsələdə, Dağlı Qaraqabax məsələsində fikrini dəyişməyəcək və nəhayət ki, normal bir şəkildə ölkənin taleyini düşünməyəcək. Ermənistan tək qalacaq və bu günləri tövsiyə eləyir ki, Qaraqabax məsələsindən bir dəfəmlik əl çəkmək lazımdır. Onun fikirləri bundan ibarətdir ki, yəni Ermənistan bu gün tək qalıb və siz düşünməyin ki, bundan sonra gəlib kimsə Dağlı Qaraqabax Az Azərbaycandan qoparıb demək Ermənistana verə bilər. Bu mümkün şeydir. çünkü Azerbaycan bütün dünya ölkələri tərəfindən, bütün beynəlxalq konvensiyalarda da, beynəlxalq hüquqda da ərazi bütövlüyü tanınıb, eyni zamanda Azərbaycanın ərazi bütövlüyünü beynəlxalq təşkilatlar tanıyıb. İkinci bir tərəfdən bölgədə artıq dünyada hər bir ölkənin bir dövləti, yəni hər bir millətin bir dövləti olur və Ermənistan Ermənlərin də Erməni dövləti var. Belə onlar tarixi Azərbaycan torpaqlarında vaxtilə xəyanət nəticəsində verilmiş demək torpaqlar nəticəsində Ermənistan dövləti qura biliblər və indi nə istəyirlər? İkinci e, Erməni dövlətini gəlib Azərbaycan ərazisində quracaqlar. Bu mümkün şey deyil. Dünyada belə bir e, ümumiyyətlə praktika yoxdur ki, bir millətin iki dövləti olsun. Yəni ona görə də e, əgər kimsə Ermənilərə aparıb dünyada hansısa bir status vermək istəyir və yenidən onlar üçün dövlət yaratmaq istəyir onu aparıb Fransa da öz ərazisində verə bilər, Təbii başqaları ki. öz ərazisində verə bilər. Yəni bu mümkün məsələ deyil Elnar Axram. Ona görə də bu gün çox əfvsuslar olsun ki, beynəlxalq hüquq, beynəlxalq konvensiyalar, ikili standartlar imkan vermir ki, həm də o qısqanclıq münasibəti ki, Ermənistan cəzalandırılsın. Ermənistan cəzalandırılmayana qədər də Yəni bu günləri bölgədə məs e, təkcə Azərbaycan üçün yox, bütün bölgə dövlətləri üçün, bütün Qafqaz üçün, eləcə də dünya üçün təhlükə olaraq qalacaq. E, bu gün ən vacib vəzifə bu ərazilərin minalardan təmizlənməsi də və təbii ki, Azərbaycan e, minaların xəritəsi üçün dünyaya üz tutub Ermənistanın minalanmış ərazilərin xəritəsini verməməkdə hərbi cinayətkar saynsalar da, amma bugünkü gün üçün heç bir nəticə yoxdur. Bəli, eyni zamanda bu beynəlxalq konvensiyalara və qaydalara görə belədir ki, müharibə başa çatıbsa artıq, deməli xəritələr verilməli idi minalanmış Niyə ərazilər. Ermənistan üçün olan qanun biz Bəli, Ermənistan, biz üçün, Ermənistan ona görə ki, cəzalandırılmısız. Bayaq veriliş boyu xatırlatdınız ki, cənab prezident İlham Əliyev 44 günlük müharibə nəticəsində bütün e, kütləvin informasiya vasitəsilə, xarici nüfuzlu kütləvin informasiya vasitəsinə hər birinə hər gün müsahibələr verdi və Azərbaycan həqiqətlərini bütün dünya e, mediyası vasitəsilə dünyaya çatdırdı. Və orada da bildirirdi ki, yəni Azərbaycan bu gün öz ərazisində vurur. Azərbaycan bu gün öz ərazisini müdafiə eləyir. Azərbaycan kiminsə ərazisini gəlib işğal etməyib. Məs Ermənistan Azərbaycana təcavüz eləyib. Və belə bir halda necə ola bilər ki, müharibə başa çatsın, amma İndiya qədər xəritələr verilməsin. Biz ona görə də beynəlxalq təşkilatlardan, beynəlxalq ictimaiyyətdən tələb edirik ki, Germaniyaya təziq göstərilməlidir. Müharibə başa çatandan sonra Azərbaycan öz ərazisində antiterror əməliyyatı həyata keçirir və bunun nəticəsində kimlər isə həbs olunur, yəni. gətirilir Bakıya. Əgər müharibə başa çatıbsa, sən 9-10 noyabrda həmin paşinyan. Sən özün əgər imza atmısansansa həmin kapitulyasiyaya, sən ondan sonra hansı hərb əsirdən danışa bilirsən. Sənin əsirin, sənin ordun və yaxud da sənin əskərin orda Azərbaycanın ərazisində nəyinirdi ki, o sonra da əsir düşsün. Birinci bunu soruşmaq lazımdır ki, əgər bu imzanı sən atmısansansa və orda sülh mərammlar yerləşdirilibsə, ondan sonra özün də deyirsən ki, mən o orduya cavabdeh deyiləm, çünki o ordunu idarə edə bilmirəm. Əgər idarə edə bilmir sə Azərbaycan onda anti terror əməliyyatı keçirdi və onları həbs edib. Və o deməkdir ki, gələ gündə biri Azərbaycanın ərazisinə gəlməli, təxribat eləməli, orada mina yerləşdirməli. Biz də durub baxmalıyıq. Yəni biz, bunlar faktlardır və e, böyük mesajlardır. Mən düşünürəm ki, və və ki daha bunlar bunu ortalığa atmaqla, Elnar Axım, yenə də fikri yayındırmaq istəyirlər Azərbaycanın üzərinə, amma bu keçməyəcək. Ona görə keçməyəcək ki, yəni birinci növbədə müharibə başa çatan kimi sən o xəritələri verməli idin. Yəni vermirsənsə bundan sonra Az Azərbaycandan da heç nə gözləyə bilməzsən. Birinci sən Azərbaycanın şərtini yerinə yetir, o xəritələri ver. Çünki bu qədər insan, dinc insan və eyni zamanda jurnalistlərimiz bizim demək həlak olublar, həmin minaların qurbanı olublar. Bəs necə ola bilər ki, həmin dünya iqtisaimayəti, həmin haqqdan, ədalətdən dəm vuran o beynəlxalq təşkilatlar niyə səsini çıxartmırlar? Niyə Ermənistanı bu gün cəzalandırmırlar? Meyər jurnalistlər biz dünyada söz azadlığından, mətbəət azadlığından danışırıqsa, həmin jurnalistlər nə fərqi var ki, Azərbaycanlıdır, ya tutaq ki, almandır, ya fransızdır? Onlar əgər həlak olursa, həmin ərazidə minanın qurbanı olursa, o minanı kim orada yerləşdirib? Həmin o Ermənistan, həmin o əskar rejimi ona görə də onlar çox təəssüflər olsun ki nə qədər ki ee onları öz adı ilə çağırmırlar, cəzalandırmırlar. Biz bu gün tələb etmişik beynəxalq demək təşkilatlardan da, digər qurumlardan da müraciət etmişik ki, tez bir zamanda bu xəritələr Azərbaycana verilməlidir. Çünki kommunikasiyalar açılmalıdır. 9 10 Noyabr bəyanatını Ermənistan məcburdur yerinə yetirməyə. Onun başqa yolu da yoxdur. Sizcə Çünki xəritələrin verilməməsi bəli. nə ilə nəticələnə bilər? Ümumiyyətlə xəritələrin bəlkə də olmaması. Xəritələrin olmaması Yə, təbii ki bu mümkünsüzdür. Xəritə varsa olmaması xərit... mümkün deyil. Aha. Ona görə ki indi mən demirəm ki bəlkə hamısı mövcuddur, amma mənim bir hissəsi demək ki, elə ərazilər var ki, onlar yenidən deməli minalanıblar. Elə ərazilər var ki, xeyli müddətdir minalanıblar. Ona görə də o xəritələrin verilməməsi bir daha Ermənistanın mahiyyətini göstərir ki, mümkün qədər onlar görürsüz etiraf edirlər ki, 17 maşın Laçın və Kəlbəcər ərazisi onların səfəliyiblər. E, bu onu göstərir ki, yəni onlar terrorçudurlar. Onlar birbaşa söhbət Ermənistan dövlətindən, Ermənistan ordusundan gelmir. Terrorçu bir ölkədən gedir. Terrorçu bir ölkənin e, demək silahlı birləşmələrindən gedir. Ona görə də e, əlbəttə ki, beynəlxalq tribunal, beynəlxalq məhkəmə qarşısında onlar duracaqlar, gecikdiz və Azərbaycan bununla bağlı addımlar atacaq. Və mənə belə gəlir ki, artıq bundan sonra da Azərbaycanın mövqeyi qətidir belə halların qarşısı Azərbaycan tərəfindən necə ki bu gün Laçın rayonu ərazisində ə, qarşısı alındı. Bundan sonra da qətiyyətlə mən əminəm ki, alınacaq. Aydındır. Təşəkkür edirəm gəldiyiniz Təşəkkür edirəm, üçün. Qeyd etdim ki, real intervyuda qonağım Beynəhəq münasibətlərin araşdırılması mərkəzinin rəhbəri Rufiz Qonaqov idi və qeyd etmək istəyirəm ki, mövzumuz yaxın 20 dəqiqə ərzində Ermənistan silahlı qüvvələrinin hələ də Azərbaycan ərazisini minalamaması idi. Təşəkkür edirəm, sağlamat qalın.